Müsavat Partiyası oktyabrın 12-sində növbəti 9-cu qurultayının keçirilməsi barədə qərar qəbul edib. Qurultayda partiya başqanının Mərkəzi Nəzarət Təftiş Komissiyasının hesabatları dinləniləcək. Təşkilatı məsələlərə baxılacaq. Partiyanın başqanı, Mərkəzi Nəzarət Təftiş Komissiyasının üzvləri və sərbəst məclis üzvləri seçiləcək. Eyni zamanda proqram və nizamnaməyə müəyyən dəyişiklik və əlavələrin edilməsi də nəzərdə tutulur. Artıq iki keçmiş siyasi məhbus Tofiq Yaqublu və Yadigar Sadıqov Müsavat Başqanı vəzifəsinə namizədliyini irəli sürüb. Partiya fəalı Başxanım Abbasova da namizədliyini irəli sürmək niyyətindədir. Kanalımıza müsahibə verən Müsavat Partiyasının divan üzvü Tofiq Yaqublu qurultay və namizədliyi haqqında fikirləri ilə bölüşüb. Yəni, namizədliyi irəli sürmək konkret olaraq həm də iddianı ortaya qoyur. Yəni, o demək ki, mən bu işin öhdəsindən gələ bilərəm və daha yaxşı gələ bilərəm. Mənə gəl ki, bu məsələdə əlavə izahaya ehtiyac yoxdur. Mən düşünürəm ki, mən Müsavat Partiyasının başqanı olsam, Müsavat Partiyası potensialına uyğun olaraq daha yüksək yerlərdə ola bilər, daha öncül yerlərdə ola bilər, daha çox tərəfdarlar ola bilər, daha çox üzvlər ola bilər və bunu nəzərə alaraq mən namizədliyimi irəli sürmüşəm. Bu, hörmətli Arif bəyin başqanlığının birinci müddətidir. Yəni, nizamnaməyə görə onun hələ bir dəfə də Müsavat Partiyasına başqan olmaq, bir dönəm bu başqan olmaq şansı var, hüququ var. Əgər bu ikinci dönəmdən sonra olsaydı, məsələ bir az yumuşalırdı. Yəni, bir halda ki, Arif bəy daha meydanı boş qoyur, yəni daha onun namizəd olmaq şansı yoxdur. Bir var, onda namizədliyini irəli sürürsən. Bir də var, Arif bəyin başqanlıq sürəci davam edir, hələ onun bir müddətdə yenə bir dönəmdə başqan olmaq hüququ var, ancaq namizədliyimi mən və digərləri irəli sürürsə, bu deməkdir ki, bu idarəçilikdə bizi qane etmək nəsə var. Yəni, elementar məntiqdir. Konkret bu nədən ibarətdir? İndi mən qurultayda çıxışım zaman sözsüz ki, mən müsabatçılara, qurultay nümayəndələrinə müraciət edəcəm, səs istəyəcəm və nəyə görə başqan olmağımı, olmaq istədiyimi izah edəcəm, onu da deyəcəm. Amma yenə deyirəm, məntiq onu deyir ki, əlbəttə kifayət qədər uğurlu adımlar olubdur, fəaliyyət olubdur. Ancaq mən düşünürəm, daha yaxşı, daha effektiv eləmək olardı bütün bunlara. Əvvəla çox xoşdur ki, müsavatın seçkiləri, müsavatın qurultayı cəmiyyətdə belə geniş müzakirə olunur. Başqa parti ilə bağlı belə bir məsələ yoxdur. Bundan sevinmək lazımdır. Və ictimai rəyin də ortaya çıxması bu çox yaxşı məsələdir. Çox düzü siz dediniz ki, harsa ki, virtual səs vermək keçirilir. Mən şəxsən rast gəlməmişəm belə bir şey, amma doğrudan da mən namizədliyimi rəsmən elan etdiyimi bildirəndən sonra sosial şəbəkədə mənə çox ciddi dəstək gəldi. Onların arasında cəhbətçilər var, amma mən deyim ki, böyük əksəriyyəti cəhbətçilər deyil. Ümumiyyətlə, azad cəmiyyətin, vətəndaş cəmiyyətinin nümayəndələri, müxtəlif insanlar, jurnalistlər, blogerlər, digər başqa partiyaların üzvləri, yəni çox belə rəngarəng bir palitra var idi məni dəstəkləyənlərin və bu da xoşdur. Mən bu dəstəyi hiss edirəm. Mən düşünürəm ki, Azərbaycanın özü bütövlükdə demokratik bir cəmiyyət olsaydı, bu səs vermənin nəticələrinə təsir edərdi. Amma bu heç bir halda, bax o kənardan ki, Müsavat Partiyasının bu və digər namizədini dəstəkləyirlər, təkliflərini irəli sürürlər, heç bir halda müsavatın daxili işlərinə qarışmaq demək deyil və bundan narahat olan müsavatçı dostlarımıza deyirəm ki, qətiyyən buna reaksiya vermir, heç bir halda vermir. Ki, niyə bizim məsələni müzakirə edirsiniz? O halda sizin özünüzün demokratiya anlayışınızın zəif olduğunu, sizin özünüzün demokratiya hazır olmadığınız üzə çıxır. Seçkilərə müdaxilə, bax, Rusiyanın Amerikadakı seçkilərə bu müdaxilədir. Yəni, qanunsuz olaraq seçkilərin nəticələrinə təsir etmək, məsələn, kiber hücum təşkil ediblər, hansısa saytı sındırıblar və yaxud, məsələn, Azərbaycanda kimsə müsavatın seçkilərinə təsir edirsə, bu deməkdir ki, kimsə gəlib kimisə kimin lehinə səs verməyə zorla məcbur edibdir və ya saxta bülletin atıbdır. Bax, müdaxilə budur, amma ictimaiyyətin müzakirəsi heç bir halda müdaxilə sayıla bilməz. Bu, normal bir məsələdir. Mən bax, bununla bağlı bir Facebookda statusda yazdım. Təsəvvürün Türkiyədə sonuncu İstanbul Bələdiyyə Başqanı seçkiləri zamanı. Biz nə edirdik? Əkrəm İmamoğlu haqqında nələr yazırdı, necə onun qələbəsini arzulurdu. Hərçənd ki, biz seçici deyildik, İstanbul sakini deyildik, Türkiyə vətəndaşı deyildik. Amma indi həmin məntiqlə bizim dostlarımız, bax, bu müsavat içi məsələləri belə qızıl müzakirə edən kənardakı dostlarımıza, insanlara belə irad edirlər. Bu çox yersizdir, həmin demokratiya ziddir, qətiyyən. Məsələn,
bundan narahat olan bir müsavatçı rahatça yaza bilər ki, Tofiq Yağulu layiqli namizəd deyil, mən ona səs verməyəcəm. Bu normal şeydir. Bunu deyə bilər, əks təbliğat apara bilər və ya başqa bir namizədin lehinə də təbliğat apara bilər. Məsələn, mənim namizədimi dəstəkləyənin bir statusunun altında götürüb belə rəy də yaza bilər. Bu tamamilə normaldır. Amma siz niyə müsabatın daxilindəki bu seçkilərdən yazırsınız? Kimin başqan olmasını arzulursunuz? Onunla fikrinizi açıq ifadə edirsiniz və buna irad bildirmək, bundan narahat olmaq bir daha deyirəm, demokratiyanı tam anlamamaq deməkdir, demokratiya hazır olmamaq deməkdir. Demokratiya uğrunda, azad cəmiyyət uğrunda mübarizə aparan partiyanın üzvləri gərək belə ifadələr işlətməsinlər, belə münasibət göstərməsinlər. Məncə hamısı layiqli namizədlərdir. Sözsüz ki, bu aydın məsələdir. Əsas mübarizə Arif bəylə olacaq və düşünürəm ki, Arif gəlmək şansı kifayətlər yüksəkdir. Çünki bir ənənədir, hazır ki dövrün belə deyək də başqanı, o nüfuzu olubdur, bu partiyanın başqanı seçilibdir və kifayətlər də tərəfdarları var və bu cəmiyyətdə də belə bir şey var, sədrə, rəisə, nə bilim, prezidentə bir bağlı olmaq faktoru da var. Mən demirəm ki, bu həll edici. Yəni, bunlar topalanır. Yəni, hər halda Arif bəyin özündə şəxsiyyəti, fəaliyyəti də buna əlavə güc qatır. Amma digər tərəfdən mən namizədliyimi irəli sürmüşəmsə də bu deməkdir ki, mən bu reallıqları nəzərə alaraq qalib gəlmə şansının olduğunu da düşünürəm. Mən düşünürəm ki, bundan sonraki müddət ərzində mən qurultay nümayəndələrindən görüşlər keçirəcəm, mövqeyimi izah edəcəm, nə qədər alınar alınmaz, amma qurultayda əsas çıxışımı qurultayda edəcəm. Çox təəssüf ki, bu mənim də öz günahımdır, çünki o müzakirələrdə iştirak eləmişəm və etiraz da etməmişəm. Çünki müddət sonuncu divanın toplantısından sonra nə vaxt ki, qurultayın vaxtı təyin olundu, bir aydan da az vaxt qalır bu təbliğat üçün kifayətlər imkan yaratmır. Yenə deyirəm, burada bir qərəzli bir məqam axtarmağa ehtiyac yoxdur. Sadəcə o mexaniki olaraq bu qərar verildi, çünki biz qurultaya çoxdan hazırlaşırıq. Sadəcə o rayon təşkilatlarında nümayəndələrin seçilməsi üzrə yığıncaqlar biraz gecikdiyinə görə nəhayət bu işi tamamladıq uğurla və qərar vermək anı gəldi. Olsun ki, o məqamın xatırlamadı. Ancaq mən düşünürəm ki, mən biraz sayıq tərpənsəydim, o toplamda təklif edərdim ki, heç olmasa bir əlavə bir ay, məsələn, tutaq ki, noyabrın 12-sinə təyin edək ki, çünki müxtəlif bölgələr var, bölgələrə getmək lazımdır, yerində müsavatçılarla, yəni nümayəndə müsavatçılarla görüşmək lazımdır. Amma bir halda ki, vəziyyət belədir, bu vəziyyət hamı üçün eynidir. İndi bu olan imkandan istifadə edəməliyik.